Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Azərbaycan Respublikası Müdafiə Nazirliyi növbəti dəfə açıqlama yayıb. Big Az'ın haberine göre açıqlamada deyilir. Ermənistan Müdafiə Nazirliyi növbəti dəfə Cəbrayıl istiqamətində güya bölmələrimizin itkilərə məruz qaldığı barədə dezinformasiya xarakterli məlumat yayıb. Rəsmi olaraq bildiririk ki, Ermənistan tərəfinin yaydığı məlumatlar əsassız və yalandır. Cəbrayıl istiqamətində ordumuz əks hücum əməliyyatlarını uğurla davam etdirir və düşmən üzərində üstünlüyə malikdir.